İmam Hüseynin zamanında cəmaat dinə əməl eləmirdi. Allahın hikmətinə baxın ki, Kərbəla hadisəsini həccin düz ortasında qərar verdi. Həccin ən qızğın vaxtı idi, ən vacib əməlləri başlayan vaxt. Cəmaat şövqlə Ərəfatda, Minada, ora, bura təvafdan ayrılıb Ərəfata gedən zaman idi. Cəmaatın elə bir vaxtı idi. Sözünə baxın indi İmam Hüseynin. Həcc başlayır. Hacılar gedir Ərəfata. O ki deyirəm, dinin əsasını qoyub budaqlarından yapışıblar. Dinin əsası birdir. Məndən soruşsalar dinin əsası nədir? Dinin əsası birdir. Allah dostuna kömək eləmək. Hər şey onun içindədir. Dinin əsası budur. Tovhid də bundadır, nübüvvət də bundadır, axirət də bundadır, hər şey bundadır. Cəmaat həccə başı qarışan vaxt həcc nə boyda ibadətdir? Həcc bir dəfə ömürdə düz yerinə yetirilsə bəsdir. Ona görə bir dəfə vacib olur. Görün İmam Hüseyn Məkkədə çıxır.